Gəlin 19 nömrəli sualın izahına baxaq. 3 rəqəmli ədədin 1%-i onun rəqəmləri cəminə bərabərdir. Bu 3 rəqəmli ədədin ala biləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin fərqini tapın. Bu tapşırığı həll etmək üçün ilk növbədə dediyi kimi 3 rəqəmli ədədimiz, yəni ki, hər hansı bir A, B, C üstdən xətt. Bu 3 rəqəmli ədədin 1%-i, yəni ki, 1-ə vururuq, bölürük 100-ə. 1% bərabərdir bu ədədin rəqəmlərinin cəminə. A üstəgəlsin B, üstəgəlsin C-yə. Bunu deməli çarpaz vursaq, bax bu 1, belə çarpaz vursaq, B olacaq. A, B, C üstdən xətt bərabərdir 100 vurulsun A, üstəgəlsin 100 vurulsun B, üstəgəlsin 100 vurulsun C-yə. Bu tərəfin açılışını yazsam, olacaq 100A, üstəgəlinsin 10B, üstəgələk C bərabərdir 100A, üstəgələk 100B, üstəgələk 100C. Yəni, bu tərəfdə olduğu kimi yazıram. Hər iki tərəfdə 100A olduğuna görə, hər iki tərəfdən bir tərəfi keçəndə bunlar islah olunur da, bunlar getdi. Qalacaq burada nə? Burada qalacaq 100B, bu da 10B. 100B-dən 10B-ni çıxanda qalacaq 90B. Sonra üstəgələk 100C-dən də C-ni çıxanda qalacaq 99C. Bərabərdir 0. Mən bunu bir tərəfə keçirsəm və yaxud da ki, hər tərəfini bunu bölüm 9-a. Hər tərəfi 9-a bölsəm qalacaq 10B, üstəgəlsin 11C bərabərdir 0. Deməli, bunların cəmi nə zaman 0-a bərabər olar? A-nın və B-nin hansı qiymətlərində? Mən bura fikirləşin ki, əgər mən burada 10B-ni burada saxlayıb, mənfi 11C-ni də bu tərəfə keçirsəm, burada 11C bu tərəfə keçirsəm, mənfi olacaq da. Yəni, burada C-nin yerinə elə qiymət qoymalıyam ki, və B-nin də yerinə elə qiymət qoymalıyam ki, bu bərabərlik bir-birinə bərabər olsun burada. Və burada göründüyü kimi B və C-nin yerinə mən, tutaq ki, bax, C-nin yerinə müsbət qiymət qoysam, burada hər zaman mənfi alınacaq. Amma C-nin yerinə mənfi qiymət də qoya bilmərəm. Çünki C özü rəqəmdir. 0-dan 9-a qədər qiymət ala bilər. Həmçində B də həmçinin. Yəni, B-nin yerinə mənfi qiymət qoya bilmərəm ki, onu ona vuranda mənfi alınsın ki, iki tərəf bir-birinə bərabər olsun. Bu mümkün deyil. Ona görə də buradan aydın olur ki, həm B 0-a bərabər ola bilər, həm də C 0-a bərabər ola bilər. Yəni, B də 0 olarsa, C də 0 olarsa, bu zaman bu bərabərlik 0 bərabər olacaq və doğru olacaq. Bir sözlə, bizim həmin ədəd A, B, C üstdən xətt ədədlərimizdən B də 0 olarsa, A da 0 olarsa, bax, bu şəkildə olacaq. Sonra deyir ki, bu şərti ödəyən ən kiçik ədədlə ən böyük ədədin fərqini soruşur da, burada, elə deyil. Burada A-nın yerinə 1 qoysam 100 olacaq, 2 qoysam 200 olacaq, 3 qoysam 300 olacaq, 4 qoysam 400 olacaq, 5 qoysam 500 olacaq və belə davam eləyəcək, 9 qoysam 900 olacaq. Və bunların içərisində ən böyüyü 900, ən kiçiyi isə 100 olduğuna görə 900-dən 100 çıxıram, cavabımız qalır 800. Doğru cavab olacaq 800.